Artık Ramazan'ın üçte birini geride koyduk. Zaman nece tez keçir, elə deyil mi? Bəs biz bu sürətlə keçən zamanı doğru dəyərləndirə bilirik mi? Əziz müsəlmanlar, Ramazan ayı Allah'ın bizə bəxş etdiyi böyük nimətdir. Bu ay tövbə ayıdır, bu ay ibadət ayıdır, bu ay bağışlanma ayıdır. Əgər sən bu mübarək ayın ilk üçte birini yetərincə dəyərləndirə bilmədinsə, hələ gec deyil. Hələ ki xeyir mövsümünün içindəyik. Gəlin Allaha yönələk, tövbə edək, Allah'tan bağışlanma diləyək.